فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Sual verilir ki, elm tələb edənlər üçün qısa nəsihət edərdiniz. Elm tələb edənlər üçün qısa nəsihət ondan ibarətdir ki, elm tələb etməyin ədəblərinə yiyələnməli və bu barədə olan kitabları da elm tələb edən insan bu kitabları davamlı şəkildə oxumalıdır. Çünki ədəblərə yiyələnmədən, yəni insan elm öyrənərsə, onun fəsadı daha çox olur. Və ədəblərin başında da gəlir ixlas. Və ən mühüm tövsiyələrdən elm tələb edən insan üçün və digər ibadətləri yerinə yetirmək istəyən insan üçün ən mühüm, ən əzəmətli tövsiyə ixlasdır. Yəni, insan elm öyrənərkən ixlaslı olması niyyətini düzəltməsidir. Çünki niyyət doğru olmazsa, Allah qorusun, cəhənnəmə birinci atılanlardan ola bilər. Və həmçin digər hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən tələbə ilmən mimmə yubtəqə bihi vəcullah lə yətəalləmuhu illə liyusibə bihi aradan minəd-dünyə ləm yarah raihətəl-cənnə. Kim Allahın rizası qazanılan bir elmi, şəriət elmini dünyavi məqsəd üçün öyrənərsə, cənnətin iyini belə almaz. Və digər hədisdə isə gəlir ki, İbn-i Məsud radiyallahu anhudan elmi alimlərə öyünmək üçün, səfihlərlə mübahisə etmək üçün və insanların üzünü özünüzə tərəf çevirmək üçün öyrənməyin. Yəni, kim belə edərsə, onun üçün odur, cəhənnəm vardır. Və ona görə sələflər də, keçmiş salih insanlar da birinci evladları üçün müəddib, ədəb verən tutardılar müəllimlə yanaşı. Hətta onlardan biri öz evladına deyir ki, ey evladım, sənin 70 hədis öyrənməkdənsə bir ədəbi öyrənməyin mənim üçün daha sevimlidir. Çünki ədəb olmadan öyrəndiyin hədislərin sənə bir faydası olmayacaqdır. Amma ədəbə yiyələndikdən sonra öyrəndiyin hər bir hədisin sənə təsir olacaq, faydası olacaqdır. İllə ibadəkə minhumul muhlasin.